Hər vaxtınız xeyir olsun əziz dostlar, hörmətli izləyicilər. Abşeron Gənclər şəhərciyində belə bir iki otaqlı mənzilimiz çıxıb satışa. Neçə kvadratdır? 72 kvadrat metrdir sahəsi. Giriş hissəsini gördünüz. Sağda hamamla ayaq yolusudur, yəni bir yerdədir. Təmirli mənzildir, çoxdan da yaşayış olmayıbdı. Ya bugünkü gün çıxıb satışa 11-ci mərtəbədir. Kupçalıdır, onu da deyək, qiymət də 88 min manatdır. Əşyalardan da çoxsu qalacaq, yəni qiymətə daxildir. Kombinə mətbəx mebeli heç sözsüz qiymətə daxildir. Gəlin baxın, bax yataq otağında gördünüz, yataq otağından birbaşa eyvana çıxışı da var. Prospekt yola yaxındır. Yəni Bakı-Sumqayıt yolundan gedir söhbət. Dost xidmətinin arxasındakı binadadır. Buradan indi sizə opşi Bakı-Sumqayıt yolunu da göstərəcəm. Görürsüz, dəmir barmaqlıqlar kimi vurulubdur. Pəncərələrində gördünüz. Məktəb də elə düz binanın sağ hissəsindədir. İndi belə deyək də mətbəxdən indi göstərəcəm. Mətbəxdən görürsüz, geniş belə bir mətbəxi var. Əlaqə nömrəsi profildədir. Zəng eləyirsiniz, gəlirsiniz, baxırsınız. Kanalımızı bəyənməyi də unutmayın. Sizin də satışlı evləriniz varsa, hər zaman xidmətinizdəyik. Zəng eləyin. Gələk tez bir zamanda satışına köməklik eləyək. Məktəbi də gördünüz. Kim alsa Allah xeyrin versin.